Öz işinizi satın. Bu fəslin qalan hissəsi xidmət marketinginin yolları və vasitələrinə həsr olunacaq. Başqa sözlə desək, biz özümüzü satmağı öyrənəcəyik. Aşağıda rastlaşacağınız məlumat hansısa xidmət göstərməklə qazanç hiyyəsi olan hər kəsə qiyməti olmayan bir yardım edəcək. Amma bu məsləhətlər biznesin hansı növü ilə məşğul olmasından asılı olmayaraq, həmçinin liderliyə can atan hər kəsə kömək edəcək. Ağılla işlənmiş plan istənilən sərvətə çatmaq yolunda uğurun məğzidir. Növbəti səhifələrdə şəxsi xidmət göstərənlər üçün məsləhətlərlə rastlaşacaqsınız. Ümumiyyətlə, onu da bilmək faydalı olardı ki, bütün iri miqyaslı var dövlətlər ideyaların satışı üzrə şəxsi xidmətlərə bir növ mükafatlandırmadı. Cibində siçanlar oynayan birisi ideya və şəxsi xidmətdən savayı nə təklif edə bilər ki? Dünyada iki cür insan mövcuddur. Biriləri lider, digərləri ardıcıllardır. Siz hansına aid olmaq istədiyinizə qərar verməlisiniz. Öz sahənizdə lider olmaq istəyirsiniz ya ardıcıl olmaqla kifayətlənirsiniz? Bu iki növ arasında fərq çox böyükdür. Onların firavanlığı arasında uçurum da dərindir. Ardıcıl heç vaxt liderin bel bağladığı mükafata ümid bəsləyə bilməz. Hərçənd bir çox ardıcıllar tərsini fikirləşir. Bu kökündən yanlış fikirdir. Ardıcıl olmaqda utanc verəsi bir şey yoxdur. Amma sizin lider olmanız üçün də bir maniyə mövcud deyil. Liderlərin çoxu elə ardıcılların arasından çıxıb. Onlar ağıllı ardıcıl olduqlarına görə dahi lider pilləsinə yüksəliblər. Yalnız müstəsna hallarda liderinin ardından diqqətlə addımlayan ardıcıl istədiyi zirvəyə çata bilməyib. Ağıllı ardıcıl adisindən nə ilə fərqlənir? Onunla ki, ağıllı ardıcıl liderinin təcrübəsinə yiyələnməyə can atır. Həqiqi liderin 11 əsas keyfiyyəti. 1. Biliyə əsaslanmış əyilməz iradə və cəsarət. Heç bir ardıcıl cəsarətsiz və özünə inanmayan liderin ardından getməz. Bu cür liderin avtoriteti uzun çəkmir. 2. Soyuqqanlılıq. Öz fikirlərinə və hisslərinə nəzarət etməyi bacarmayan insan başqalarına da nəzarət edə bilməz. Liderin soyuqqanlılığı öz ardıcıllarına əla nümunədir. 3. Kəskin həqiqət hissi. Ədalət hissi olmadan heç bir lider ardıcılına əmr edə bilməz və hörmətə layiq olmaz. 4. Qətiyyət. Daima öz qərarlarına şübhə ilə yanaşan adamlar digərlərini istiqamətləndirmək və təşkilatlandırmaq iqtidarında deyillər. 5. Planların müəyyənliyi. Uğurlu liderlər öz planlarını dəqiq qurmalı və onunla həyata keçirilməsini diqqətlə izləməlidirlər. Yalnız fəhminə arxayın olan və qarşıdakı addımlarını hesablamayan liderlər sükanı olmayan gəmiyə bənziyirlər. O əvvəl-axır qayaya dəyib parçalanacaq. 6. Özünə tələbkarlıq və iş qabiliyyəti. Həqiqi liderin əlamətlərindən biri özünə qarşı tələbkarlıq və böyük iş qabiliyyətidir. Əsl lider həmişə ardıcılından daha çox iş görür. 7. Rəğbət doğuran xarici görünüş. Pinti, səliqəsiz insan heç vaxt uğurlu lider ola bilməz. Liderlik hörmət doğurmalıdır. Amma lider öz xarici görünüşünə diqqət ayırmazsa, ardıcılları ona hörmət etməyəcək. 8. Mehribanlıq və fərasət. Həqiqi liderin həmişə üzü gülər olmalıdır. O insanlara mehribanlıqla yanaşır, o həmişə ardıcıllarının problemini çözməyə çalışır. 9. Peşəkar ustalıq. Liderlərin çoxu məşğul olduqları işi mükəmməl bilir. Onlar üçün xırda heç nə mövcud deyil. Onlar biznesin bütün xırdalıqlarına varırlar. 10. Məsuliyyət daşımaq bacarığı. Uğurlu liderlər öz ardıcıllarının səhvləri və qüsurlarına görə məsuliyyət daşımağı bacarırlar. Onlar məsuliyyəti başqasının çiyinlərinə qoymurlar. Əgər ardıcıllardan biri hansısa işdə savadsızlıq nümayiş etdirirsə, liderlər bunu öz səriştəsizliyi kimi qəbul edir və bu boşluğu aradan götürməyə çalışırlar. 11. Əməkdaşlıq. Uğurlu liderlər əməkdaşlığın əhəmiyyətini yaxşı bilirlər və bu anlamı öz ardıcıllarına çatdırmağa çalışırlar. Liderlik hakimiyyətə çağırır, hakimiyyət isə əməkdaşlıqsız mümkün deyil. Liderliyin iki forması mövcuddur. Birincisi, ən effektlisi həmrəylik liderliyidir. Bu zaman ardıcıllar öz liderləri ilə səmimi həmfikir olurlar
və iradələrinin ziddinə getmirlər. Liderliyin ikinci forması güc liderliyidir. Bu zaman ardıcıları liderin ardından getməyə məcbur edirlər. Heç kəs onların razılığını almır. Tarixi güc liderliyinin uzun müddətli olmadığına şahidlik edə bilər. Kral ya diktatorun nə dərəcədə güclü olmasına baxmayaraq, sonunda onun hakimiyyəti iflasa uğruyur. İnsanlar zalim hökmdara ömürləri boyu tab gətirə bilməzlər. Dünyada liderlərlə ardıcılların münasibətlərində yeni era başlayıb. Dünya güc liderliyini məhv edib, yalnız həmrəlik liderlərinə keçməyin tərəfdarıdır. İnsanları zorla özünə işləməyə məcbur edən kəs ya öz baxışlarını dəyişməli, ya da uğurlu liderin ardıcıllarına qoşulmalıdır. Onların sadəcə başqa çıxış yolları yoxdur. Bu, həmçinin hökmdarlarla, onların xalqları, sahibkarlarla, onların işçilərinə də aiddir. Gələcəyin liderliyi qarşılıqlı əməkdaşlıq və biznesdən gələn gəlirin bərabər paylanmasındadır. Rəhbərlə işçinin münasibətləri vasallıqdan çox yoldaşlıq üzərində qurulmalıdır. İspaniyalı Filip, Napoleon, Kaiser Wilhelm, Hitler və Mussolini güclü lider olublar və bu onları fəlakətə sürükləyib. Biznesdə də asanlıqla belələrinə rast gəlmək olar. Belə liderlərin axırı həmişə pis qurtarır. Onları ya devirirlər, ya da öz xoşuna getməyə məcbur edirlər. Əvəzində həmrəlik liderliyi bu cür təhlükəli istisna edir. Həmrəlik liderliyinin əlamətləri yuxarıda təsvir olunmuş 11 keyfiyyətlə üst-üstə düşür. Özündə bu keyfiyyətləri əxz etdirə bilən insan istənilən fəaliyyət sahəsində lider ola bilər. Bugün dünyaya meydan oxuyan böhran dünyanın həmrəlik liderliyinə kəskin ehtiyac duyması ucbatından baş verib. Amma açığı köhnə rəhbərlərin dəyişəcəyinə və həmrəlik liderliyinə keçəcəklərinə o qədər də inanmıram. Həmrəlik liderliyinə ehtiyacsa bugün həddən ziyadədir. Bu sizin fürsətinizə çevrilə bilər. Biz hər bir uğurlu liderdə zəruri olan keyfiyyətləri nəzərdən keçirdik. Gəlin indi uğursuz liderlərin hansı səhvlərə yol verdiyini nəzərdən keçirək. Nə etmək lazım olmadığını bilmək, nə etmək lazım olduğunu bilmək qədər vacibdir. İnsanın lider ola bilməməyinin 10 əsas səbəbi. 1. Detalları nəzərə ala bilməməkləri. Effektli rəhbər hər şeyi xırdalığına dək hesablayır. O, liderin bütün öhdəliklərini yerinə yetirə bilməməsinə daimi məşğul olmağı ilə ört-basdır etməlidir. Gözlənilən problem və ya kritik vəziyyətlə qarşılaşanda o təcili reaksiya göstərir və məsuliyyəti işçinin üzərinə qoymur. Uğurlu lider həmişə vəziyyətə sahiblik edir. Bu, əlbəttə onu göstərmir ki, rəhbər həmişə işçilərinin zibillərini təmizləməlidir. Əksinə, o səlahiyyəti elə bölüşdürməlidir ki, məsələnin həlli yetərincə effektiv olsun. 2. Çirkli işi görməmək istəyi. Həqiqi lider istənilən, hətta ən xırda işi görməyi bacarmalıdır. O, əllərinin çirkə batacağından çəkinməməli və hətta lazım olarsa istənilən işçilərindən birini əvəz edə bilməlidir. Sizlərdən ən böyüyü, qoy ən kiçiyi olsun. Həqiqi liderin birinci hökmü bu olmalıdır. 3. Yalnız lider olduğu üçün mükafatlandırılma gözləntiləri. Dünya vəzifəyə görə heç kəsə heç nə ödəmir. Dünyaya biliyə görə heç kəsə heç nə vermir. O, yalnız insanın bu biliyi necə istifadə etməsinə görə ödəyir. 4. Ardıcılları tərəfindən rəqabət qorxusu. Öz ardıcılları ilə rəqabətdən qorxan lider artıq birinciliyi rəqibinə ötürmüş olur. İstedadlı və cəsarətli lider öz işçilərini elə öyrədir ki, onlardan hər biri rəhbərin rolundan bu və ya başqa məqsədlər üçün istifadə edə bilsin. Lider öz ardıcıllarına nə qədər çox verə bilirsə, avtoriteti bir o qədər böyükdür. Ardıcıl nə qədər çox bacarırsa, liderin nəzərdə tutduğu iş bir o qədər ustalıqla həyata keçirilir. Bu, sadə və əbədi həqiqətdir. Liderin komandası nə qədər təcrübəli olarsa, onların planı bir o qədər tez və uğurlu həyata keçəcək. 5. Təxəyyülün azlığı. Təxəyyülə sahib olmayan rəhbər nə planların qurulmasına, nə vəziyyətin soyuq ağılla qiymətləndirilməsinə, nə də effektiv idarə etməyə qabil deyil. 6. Şöhrətpərəstlik. Müəssisənin uğurunu tək öz adına çıxan lider, ardıcıllarının tezliklə onu tərk edəcəyinə hazır olmalıdır. Dahi lider özü üçün ehtiram tələb eləmir. O, bütün nüfuzu öz ardıcıllarına ötürür. Çünki bilir, səyləri layiqincə qiymətləndirilən işçilər bir neçə qat effektli işləyəcəklər. 7. Səbirsizlik.
Lider özünü soyuqqanlı apara bilmirsə, ardıcılları ona hörmət etmirlər. Bundan başqa, hövsələsizlik liderin özünün şəxsiyyətini də darmadağın edir. 8. Etibarsızlıq. Əslində bu punkt siyahının lap başında olmalıdır. Etibar edilməyən lider tez bir zamanda ardıcıllarından aralı düşə bilər. Əgər lider etibarsızdırsa, ona nifrətlə yanaşırlar. Sözünün üstündə dayana bilməmək insan həyatının istənilən sahəsində uğursuzluğun əsas səbəblərindən biridir. 9. Avtoritarlıq. Effektli lider avtoritar olmur. O töhmət yolu ilə deyil, mükafatlandırma yolu ilə gedir. Hakimiyyətdən suyu istifadə edən lider, həmrəlik liderliyindən güc liderliyinə keçmək riski ilə üz-üzə qalır. Əgər başçı əsl liderdirsə, onun liderliyinə hər addımında gözə soxmağına heç bir lüzum yoxdur. Onun keyfiyyətləri özü bunu söylüyor. Mehribanlıq, gözü açıqlıq, ədalət hissi və peşəkarlıq insanın lider olmasına əla sübutdur. 10. Ad sana və rəsmiyyətə sevgi. Mötəbər rəhbər həmişə əl çatandı. O, əlaltılarından tir-tirəsməyi tələb etmir. O, ciddi, işgüzar həyat tərzi keçirir və əməkdaşları qarşısında dəqiqəbaşı özünü öymür. Ofisinin qapısı həmişə istənilən işçinin üzünə açıqdır. Bu 10 keyfiyyət, daha doğrusu çatışmazlıq uğursuz liderlərin əsasını təşkil edir. İflasa uğramaq üçün bu çatışmazlıqlardan birinə sahib olmaq yetərlidir. Bütün siyahını bir də səylə nəzərdən keçirin və bu qüsurlardan azad olduğunuza əmin olun. Liderlər hər yerdə lazımdır. Növbəti fəslə keçməzdən öncə diqqətinizi kəskin şəkildə yeni növ liderlərə ehtiyacı olan bəzi fəaliyyət sahələrinə cəlb etmək istəyirəm. Bəlkə də sizi məhz bu sahələrdə fürsət gözləyir. 1. Siyasət. Siyasət sahəsində yeni liderlərə, həmrəlik liderlərinə böyük ehtiyac var. Müxtəlif ölkələrdə siyasi böhranlar məhz bununla bağlıdır. Siyasi rəhbərlərin bir çoxu artıq lider deyillər. Onlar sadəcə öz işlərini qanun markası ilə maskalayan şantajçı və quldurdular. Onlar vergiləri qaldırır və bununla da sənayeni ixtisara salırlar. Çünki sahibkarlar həddən ziyadə vergilərin öhdəsindən gələ bilmirlər. 2. Bank biznesi. Maliyyə sahəsindəki rəhbərlər demək olar ki, bütünlüklə müştərilərin etibarını itiriblər. Bankirlərin özləri islahatlara ehtiyac yarandığını boyunlarına alırlar. 3. Sənaye yeni növ lidersiz sözün hərfi mənasında zarıyır. Köhnə farmasiya rəhbərləri istehsalatı inkişaf etdirmək və yeni texnologiyalar tətbiq eləmək əvəzinə biznesdən mümkün qədər çox pul çıxarmaqla məşğuldular. İşçilərin istismarı keçmişdə qalmalıdır. 4. Gələcəyin kilsə xidmətçiləri öz kilsələrinin təşkilinə daha böyük diqqət ayırmalı və ora gələnlərin iqtisadi və şəxsi problemlərini çözmələrində yardımcı olmalıdırlar. 5. Tibb, hüquq və təhsil sahələrinin də yeni liderlərə ehtiyacı var. Yeni təhsil dalğası xüsusən liderlərin yoxluğundan əziyyət çəkir. Təhsil sistemində işləyən rəhbərlər təhsil prosesinə elə təşkil etməlidirlər ki, məktəblilər və tələbələr ilk növbədə biliklərini praktikada tətbiq etməyi öyrənsinlər. İstənilən müəllim öz məşğələlərinin böyük hissəsini nəzəriyyəyə deyil, praktikaya həsr etməlidir. 6. Jurnalistika. Bugünkü kütləvi informasiya vasitələri heç də tam obyektiv və müstəqil deyil. Kivin həqiqətən də cəmiyyətin carçısına çevrilməsi üçün onları reklamdan və ödənmiş ideyaların irəliləməsindən azad etməlidirlər. Sarı mətbuat ümumiyyətlə mövcudsuzluğa gömülməlidir. Belə ki, ədəbsiz və yalançı nəşrlər insan şuurunu yoldan çıxarır. Bu sahələr özündə yeni dalğa lideri olmağa qabiliyyəti çatan hər kəs üçün saysız-hesabsız fürsətlər gizlədir. Dünya dayanmadan dəyişir. Bu, o deməkdir ki, dünyada vəziyyətin dəyişməsinə tez reaksiya verən kütləvi informasiya vasitələrinin özləri dəyişikliyə hazır olmalıdır. Bu kitab həmçinin kütləvi informasiya vasitəsidir və mən ümid edirəm ki, onun sayəsində dünyanın bugün insana atdığı çağırışları və bununla əlaqəli olan çağırışları yetərincə qiymətləndirə biləcəksiniz. Bu kitabda təsvir olunmuş uğur prinsipləri öz bacarıqlarını, istedadlarını, biliklərini və qabiliyyətlərini uğurla işə keçirə bilmiş minlərlə kişi və qadının hekayətinin uzun illər boyu tədqiqatından bəhs edir. Bu prinsiplər kiminsə beyninin məhsulu deyil. Onlar həyatdan götürülüb, elə buna görə də həmin prinsiplərə etibar etmək olar.
İş axtarmağın 5 yolu. Uğura gedən yolun lap başlanğıcında olanlar tez-tez iş axtarışında problemlərlə üzləşirlər. Sizə şəxsi xidmətlərinizi təklif etməyin 5 etibarlı yolunu göstərəcəm. 1. İşə düzəltmə bürosu və kadr agentlikləri. Bu cür agentlikləri seçərkən onun etibarına diqqət ayırın. Göstərdiyi xidmətlərin nə qədər effektli olduğunu öyrənməyə çalışın. Hesabatlarla tanış olun, bu agentliyin sayəsində neçə adam iş tapıb. 2. Qəzetlərdə, jurnallarda, kataloqlarda elanlar. İşə düzəltməklə bağlı şöbələrə elan verin və özünüzdə iş təklifləri olan səhifələri nəzərdən keçirin. Diqqətli olun və işverənin özü haqda verən məlumatı yoxlamağa çalışın. Öz şəxsi reklamınızı hazırlayın, yaxşısı budur, mütəxəssisə müraciət edin. 3. Şəxsi məktublar və rezümə yollama. Siz öz rezümelərinizi sizin profilinizə ehtiyacı olan şirkətlərin rəhbərlərinə göndərə bilərsiniz. Rezümə bütün qaydalara uyğun hazırlanmalıdır. Əgər rezüməni poçla yollayırsınızsa, ona öz imzanızı atmalısınız. Rezüməni hazırlayarkən ekspertlə məsləhətləşməyinizə dəyər. İnformasiyaların göndərilməsi ilə bağlı göstərişlərə baxın. 4. Tanışlar vasitəsilə iş axtarışı. Əgər bu mümkündürsə, tanışlarınızdan ya müştərilərinizdən zəmanət almağa çalışın. Bu üsul xüsusən konkret vəzifəyə tuşlanmış və xırdalıqlara xərclənməyən kəslər üçün yaxşıdır. 5. Şəxsi müraciət. Bəzi hallarda namizədin işverənin özü ilə danışması məsləhətdir. Müsahibədən öncə firmaya bütöv bir sənəd paketi, rezümə, tərcüməyi hal, zəmanət, əvvəlki iş yerindən ərizə göndərmək zəruridir. Bu rəhbərin sizin namizədliyinizi öz köməkçiləri ilə müzakirə etməsi üçün lazımdır. Bəzi firmalarda işə götürməklə direktorlar şurası məşğul olur. Effektiv rezümə hazırlamaq üçün 8 qayda. Rezümə necə gəldi hazırlanmamalıdır. Ona hər hansı bir vəkilin öz çıxışını hazırladığı kimi yanaşın. Əgər bu cür sənədlərin hazırlanmasında o qədər də səriştəli deyilsinizsə, kadrlar üzrə mütəxəssisə müraciət etməniz məsləhətdir. Əgər rəhbər namizədin öz xidmətlərini satmaq iqtidarında olduğunu görürsə, bu cür işçinin firmanın istənilən məhsulunu reallaşdıra biləcəyinə inanır. Rezümə növbəti 8 punktdan ibarət olmalıdır. 1. Təhsil. Hansı təhsil müəssisələrini bitirdiyinizi qısa və eyni zamanda ətraflı şəkildə təsvir edin. Həmçinin dərəcə və ixtisasınızı qeyd edin. Niyə məhz bu fakültəni seçdiyinizi əsaslandırada bilərsiniz. 2. İş təcrübəniz. Əgər bundan əvvəl hardasa işləmişsinizsə, mütləq həmin iş yerlərini, tutduğunuz vəzifələri sadalayın, xronoloji ardıcıllıqla. Bu punkta xüsusi diqqət ayırın. Təcrübənizi normal şəkildə təsvir etdiyinizdən yetərincə əmin olana dək bu punktu bir neçə dəfə yenidən yazın. 3. Zəmanət və resenziyalar. Namizəd əvvəlki iş yerlərindən zəmanət məktubu və resenziyalar təqdim etdikdə bu işverənin çox xoşuna gəlir. Elə bu səbəbdən öz rezümənizə aşağıdakı məktubları da qoymağı unutmayın. Əvvəlki icarədardan, müştərilərdən, müəllimlərdən, fikirlərinə ehtiramla yanaşılan mötəbər insanlardan. 4. Şəkil. Rezümədə mütləq sizin şəkliniz olmalıdır. Nəzərə alın ki, foto yaxın vaxtlarda özü də peşəkar tərəfindən çəkilməlidir. 5. Arzu olunan vəzifə və əmək haqqının ölçüsü. İstənilən işə razıyam ifadəsindən qaçın. Bu, heç də yaxşı təəssürat yaratmır. İcarədar sizin heç bir ixtisasınızın olmadığını düşünə bilər. 6. İxtisasınızın əsaslandırılması. Bu vəzifəni tutmaq üçün həqiqətən də yetərincə peşəkar olduğunuzu əsaslandırın. Bu, rezümənizin ən əhəmiyyətli punktudur. O, haqqınızda istənilən məlumatdan daha çox danışır. 7. Sınaq müddətinə razılıq. Bir çox hallarda sizə hansısa müddət işgüzar və şəxsi keyfiyyətlərinizi müəyyənləşdirmək üçün ödəməsiz. Bir həftə, bir ay ya da bir neçə ay ya da cüzi maaşla işləməyi təklif edəcəklər. Bu punkt çoxlarını çaşbaş salır. Lakin praktika göstərir ki, bir çox hallarda mütəxəssisi sınaq müddətindən sonra daimi işə götürürlər. Əgər öz peşəkarlığınızdan əminsinizsə, sınaqdan qorxmamalısınız. Yeri gəlmişkən, sınaq müddətinə razılaşmaq işverənə sizi bu vəzifəyə ciddi kökləndiyinizdən xəbər verir. Əgər sizi sınaq müddətinə götürəcəklərsə, böyük ehtimalla işinizin qarşılığında maaş alacaqsınız.
Sizin məqsədiniz rəhbərliyi öz gücünüzdən əmin olduğunuza və sınaq müddətindən sonra mütləq işə götürüləcəyinizə inandığınızı anlatmaqdır. 8. Firmanın məşğul olduğu biznesin bütün incəliklərinə vardığınızı nümayiş etdirin. Bunun üçün saatlarla kitabxanada oturmalı və həmin firma onun rəqibləri barədə mümkün olan məlumatları toplamalısınız. Siz işverənə bütün məsələlərdə səriştəli olduğunuzu göstərməlisiniz. Əgər həqiqətən də işdən baş çıxardığınıza inandıra bilsəniz, o özü sizi işə götürməkdə maraqlı olacaq. Unutmayın ki, ən inandırıcı rezümə sizi işə ala biləcəyinizə zəmanət verə bilməz. Amma onu yaddan çıxarmayın ki, qələbə sizi yalnız ona yaxşı hazırlaşdığınız təqdirdə gözləyir. Ətraflı, argumentləşdirilmiş rezümə uğurun tən yarısıdır. Elə bu səbəbdən onu hazırlamağa vaxtınızı və gücünüzü əsirgəməyin. Sahibkarlar həqiqətən də ixtisaslı işçilərdə maraqlıdırlar. Axı uğur birbaşa düzgün əməkdaş seçməklə əlaqəlidir. Buna görə də onlar öz tabiçiliyində olanlar barədə hər şeyi bilmək istəyirlər və siz özünüz haqda ətraflı məlumat verməyi bacarmalısınız. Rezümənizi diqqətlə hazırlamağın daha bir səbəbi var. Rezümənin peşəkar səviyyədə hazırlanması sizin çalışqan və məsuliyyətli olduğunuzu göstərəcək. Mən bir neçə rezümə görmüşəm ki, onları ustalıqla hazırlayan yiyələri hətta müsahibə olmadan belə birbaşa işə götürülüblər. Siz öz rezümənizi yazanda ona elə başlıq qoyun ki, gözə girsin. Məsələn, Blank Company Incorporated şirkətinin müdür köməkçisi vəzifəsinə namizəd Robert K. Smith'in peşəkar keyfiyyətləri barədə tam məlumat. Əmin olun ki, bu cür başlıq işverənin diqqətini çəkəcək və sizin rezümənizi digərlərindən fərqləndirəcək. Öz rezümənizi ən yaxşı kağızda nəşr edin. Şəklinizi rezümənin səhifələrindən birinə yapışdırın. Onu iri bir zərfin, ən yaxşısı gözə gəlimli qovluğun içinə qoyun. Bu qovluğu ya kuryerlə göndərmək olar, ya da şəxsən şirkətə gətirib katibəyə təhvil vermək. Uğurlu ticarət agentləri ilk təəssüratın əhəmiyyətini yaxşı dərk edirlər. Üstümü unlu görüb adımı dəyirmançı qoydular. Bu da təmiz həqiqətdir. Sizin rezümeniz sizin ticarət agentinizdir. Ona yaxşı kostyum geyindirin. Başqa sözlə, ona elə görünüş verin ki, ehtimal etdiyiniz işverəniniz bu rezümeni digərlərinin içindən seçə bilsin. Bundan başqa özünüzü təqdim etmək bacarığınız sizin fərdiliyinizdən xəbər verir. Savadlı yazılmış və səliqə ilə tərtib edilmiş rezümenin sayəsində nəzərdə tutduğunuzdan daha yaxşı iş tapa bilərsiniz. Əgər siz kadr agentliyi ilə iş axtarırsınızsa, onların məhz sizin yazdığınız rezümədən istifadə edəcəklərinə əmin olun. Ya da həmin idarənin mütəxəssisləri yuxarıdakı meyarlara cavab verən rezümə düzəltmiş olsunlar. Ürəyinizcə olan işi necə tapmalı? Hər bir insan hansısa işi digərlərindən daha çox sevir. Hər kəs istədiyi işlə məşğul olmağa və bunun qarşılığında yaxşı pul almağa can atır. Rəssam şəkillərini çəkir, xarrat öz mebelini düzəldir, yazıcı kitablarını yazır. Kimin ki təşkilatçılıq istedadı və kommersiya fərasəti var, sahibkarlığa gedir və öz şəxsi işini açır. Amerikanın danılmaz dəyərlərindən biri də odur ki, burada öz zövqünə uyğun istənilən iş tapa bilərsən. Kənd təsərrüfatı ilə məşğul olmaq istəyən fermer, alver etmək istəyən ticarətçi ola bilər. Bu istənilən fəaliyyət sahəsinə aiddir. Ürəyinizcə olan iş tapmaq üçün növbəti addımlara əl ata bilərsiniz. 1. Siz rezümədə yalnız gələcəkdə almaq istədiyiniz vəzifənizi deyil, reallaşdırmaq istədiyiniz öhdəliyi də dürüst müəyyənləşdirməli və işarələməlisiniz. Əgər şirkətdə bu cür vəzifə və öhdəliklər yoxdursa, böyük ehtimalla sizin rezüməniz bu işin meydana gəlməsi üçün rəvac ola bilər. 2. Rəhbərliyi altında işləmək istədiyiniz şirkəti və ya rəhbəri müəyyənləşdirin. 3. Şirkət və onun rəhbərləri barədə tam məlumat toplayın. Şirkətin kadr siyasətini və onların əməkdaşlarının hansı sürətlə kariyera düzəltdiklərini öyrənmək pis olmazdı. Əməkdaşlarının illərlə pillədə yüksələ bilmədiyi şirkət sizə lazım deyil. 4. Bütün qabiliyyətlərinizin, istedadlarınızın, təcrübənizin, ixtisasınızın əsaslı analizini keçirin. İşverənə nə təklif edə bilərsiniz? Faydalı ola biləcəyiniz bütün sahələri və iş yerlərini göstərin. 5. İş barədə unudun. Hökmən işə düzəlməli olacağınızı unudun. İnsanlara real surətdə nə verə biləcəyinizə diqqət ayırın. 6. Bütün ideyaları, səmərəli təklifləri, biznesinizin inkişafı və irəliləməsi üzrə planları qələmə alın.
Onları lazımı cür tərtib etməyi, başlıq seçməyi və çeşidləri ayırmağı unutmayın. 7. İdeya və planlarınızı elə avtoritetli adama göstərin ki, o öz növbəsində onları qiymətləndirə və rəhbərliyə təqdim edə bilsin. Hər bir rəhbər ideya təklif etmək qabiliyyətində olan insanlara maraqlıdır. Təxəyyülə və ambisiyaya malik olan insan hər cür şirkətdə iş tapa bilər. Bütün bu addımların atılması bir neçə gün və hətta həftə apara bilər. Hazırlığa vaxt əsirgəməyin. O qat-qat əvəzini qaytaracaq. Əgər özünüzü sata bilsəniz, bu məqsədinizə gedən yolu bir neçə il azaldar. Uğuru yarı yoldan başlayan hər bir insan buna ciddiyyətlə və uzun müddət hazırlaşıb. Əlbəttə ki, kral varisləri istisna olmaqla. Xidmətlərin satılmasının yeni üsulu. Tabelikdə olanlar həmfikirlərə çevrilir. Öz bacarıq və təcrübəsini əlverişli satmaq istəyən hər kəs onu da nəzərə almalıdır ki, son illər rəhbərliklə tabiçilikdə onların münasibətlərində böyük dəyişikliklər baş verib. Şəxsi xidmətlərin satışında qızıl qaydası deyil, qızıl qayda üstünlük təşkil edən amil olacağını ehtimal etmək üçün yetərli əsaslar var. Sahibkarlarla onun işçiləri arasında münasibətlər işgüzar partnyorluq əsasında qurulacaq ki, burada aşağıdakı bərabər iştirakçı rolunda çıxış edəcəklər. 1. Sahibkar 2. İşçi 3. İşlədikləri cəmiyyət İşverənlə əməkdaş arasındakı qarşılıqlı əlaqələrin yeni üsulu özünü satmağa yeni yanaşma tələb edir. Siz özünüzü rəhbərinizin həmkarı rolunda görməli və dərk etməlisiniz ki, sizin əsas məqsədiniz müştərilərə effektli qulluqdur. Keçmişdə icarədarlar və işçilər sanki öz aralarında alver edirdilər və hər kəs özü üçün əlverişli olan saziş bağlamaq istəyirdi. Sonunda sazişi üçüncü tərəf, müştərilər ödəyirdi. İşə düzələrkən yadda saxlamalısınız ki, zaman dəyişib. Bu dəyişikliklər biznesin və sənayenin bütün sahələrində, ən əsas da xidmət sahəsində əks olunub. Əgər müştəri narazıdırsa, deməli, pis müştəridir şüarı, müştəri həmişə haqlıdır şüarı ilə əvəzlənib. Lütfkarlıq və iltifat istənilən biznesin rəmzinə çevrilib. Hər işçinin həqiqi rəhbəri onun müdiri deyil, xidmətlərinin istehlakçısıdır. Sonunda həm müdür, həm tabelikdə olan xidmət göstərdikləri istehlakçıdan asılıdırlar. Əgər onlar öz öhdəliklərini yetərincə yaxşı yerinə yetirməsələr, sadəcə qazancdan məhrum olacaqlar. Böyük depressiya zamanı kömür sənayesinin tənəzzülə uğramasının səbəblərini aydınlaşdırmaq üçün bir neçə ay Pensilvaniya ştatının kömür rayonlarında oldum. Bir neçə nəticə çıxardım ki, onların da arasında ən mühümü şaxta sahibləri və müdürlərinin acgözlüyüdür. Kömür biznesi həmkarlar ittifaqlarının həddən ziyadə tələbləri və müdürlərin acgözlüyü ucbatından demək olar ki, dağılmışdı. Nəhayət onlara çatdı ki, bu cür siyasət nəticəsində neft sənayesinin yaranması üçün əla şərait yaradıblar. Günahın mükafatı ölümdür. İncili oxuyanlar bunu bilirlər, lakin çox az adam onun mənasına varır. İndi yaxın bir neçə ildə Amerika və bütün dünya bu başlıq altında moizəni dinləyəcək. Öz səpdiyi toxumun məhsulunu yeyən insan tarixi. Dünyanın bir çox ölkəsində eyni zamanda başlayan iqtisadi böhran sadə bir təsadüf ola bilməz. Yer üzərində hər şeyin bir səbəbi var. Heç nə öz-özünə olmur. Hazır ki, böhranın səbəbi insanın firavanlığı havaya almaq vərdişinin nəticəsidir. Yəni, əkmədən biçmək arzusu. Mən zərrə qədər də şübhə eləmirəm ki, indiki böhran, böyük ehtimalla yer üzündə baş verən ən ağır böhran, yeməyə məcbur olduğumuz məhsuldur. Bu, bizim ədalətsiz hərəkətlərimizin nəticəsidir. Biz tarlanı əkmişik, amma məsələ bundadır ki, toxumları düz seçməmişik. İstənilən fermer təsdiqləyər ki, əgər tarlada qanqal əkmisinizsə, oradan buğda çıxmayacaq. Amerikada uzun müddətdir ki, insanlar heç nə vermədikləri halda çox şey almaq istəyiblər. Demək olar ki, hər biri minimal ödəmə etməklə çox şey əldə etmək kimi bir sənədlə məşğul olublar. Öz xidmətlərini, istedadlarını və şəxsi keyfiyyətlərini satmaq üçün əmək bazarına çıxan hər kəs bunun üzərində yaxşı-yaxşı baxış sındırmalıdır. Nəzərə alın ki, düşdüyümüz vəziyyət öz hərəkətlərimizin nəticəsidir. Sənaye, biznes və maliyyənin idarə olunduqları prinsiplər elə öz şəxsi həyatımızı da idarə edir. İfadə olunmuş 3 uğur Uğurlu marketingin əsasları bir çox kitablarda yetərincə ətraflı təsvir olunub.
Siz mütləq bu elmə yiyələnməlisiniz. Əks halda özünüzü heç vaxt uğurlu şəkildə sata bilməyəcəksiniz. Axı özünü nümayiş elə marketingin özüdür. Hər bir insan marketingin bu növü ilə tanış olmalıdır. Özünü nümayişin keyfiyyəti və onu hansı əhval ruhiyyə ilə keçirməyiniz sizin şəxsi qiymətinizi müəyyənləşdirir və yaxşı yer qazanmaq şansınızı artırır ya da azaldır. Öz şəxsi xidmətlərini effektli satmaq üçün effektli isə daimi müştərilərin olması, yaxşı qiymətə satılması, əlverişli şəraitin mövcudluğudur. Keyfiyyət, kəmiyyət və əməkdaşlıq ruhu adlı düstura əməl etmək lazımdır. Xidmətin keyfiyyəti müştərilərin kəmiyyətini artırır. Xidmət ruhu isə yalnız satıcını deyil, alıcını da məmnun edir. Siz yalnız bu düsturu yadda saxlamamalı, onu həm də öz vərdişinizə çevirməlisiniz. Söhbətin nədən getdiyini anladığınızdan əmin olmaq üçün gəlin bu düsturun tərkibini ayrı-ayrılıqda analiz edək. 1. Xidmət keyfiyyəti sizin öz xidmətlərinizi maksimal effektli üsulla təqdim etdiyinizi və daima öz peşəkar ustalığınızı mükəmməlləşdirdiyinizi göstərir. 2. Xidmət keyfiyyəti sizin heç bir işdən imtina etmədiyinizi və sizə müraciət edən hər bir müştəriyə xidmət göstərdiyinizi bildirir. Çoxlu sayda müştəriyə effektli xidmət göstərmək üçün təcrübə ilə gələn müəyyən vərdiş lazımdır. 3. Xidmətin ruhu öz xidmətlərinizi hansı əhval-i ruhiyyə ilə təqdim etdiyinizi göstərir. Əgər işinizdən həqiqətən məmnunsunuzsa, bu sizin işinizə harmoniya gətirəcək və müştərini həmçinin məmnun qalmağa məcbur edəcək. Zənnimcə bu düsturun ən vacib hissəsidir. Məsələ burasındadır ki, nə keyfiyyət, nə də kəmiyyət sizi daimi müştərilərlə təmin edə bilməz. Məhz xidmət ruhu sizin uğurunuzu yeri gəlmişkən həm də mükafatınızı müəyyənləşdirir. Andrew Carnegie şəxsi xidmətlərin uğurlu marketinginin əsasını təşkil edən amilləri təsvir edərkən bu punktu xüsusilə qeyd edib. O təkrar-təkrar diqqəti tələbat və harmoniyaya yönəldirdi. O təsdiqləyirdi ki, əgər işçilərindən kimsə öz işindən məmnun deyildisə, nə qədər peşəkar və təcrübəli olmasından asılı olmayaraq fikirləşmədən onunla sağollaşardı. Carnegie tabeliyində olanlardan öz işini sevməyi tələb edirdi. Carnegie həqiqətən də işindən məmnun qalan əməkdaşına əla şərait yaradır və kariyera pilləsində yüksəldirdi. Məhz buna görə onun ətrafına yığışan adamlar heyrətamiz nəticələr əldə etmiş və varlanmışdılar. Bu punkta uyğun gəlməyənlərsə sonunda yerlərini daha harmonik namizədlərə verirdilər. Həqiqi liderin 11 keyfiyyətinə qayıdın. Lider xoşa gəlimli xarici görünüşə malik olmalıdır ifadəsini tapın. İndi anlayırsınız ki, niyə məhz belə başqa cür yox? Məsələ burasındadır ki, bu amil əhval-i ruhiyyə yaratmağa rəvac verir və lazımi xidmət ruhu yaradır. Əgər sizin xarici görünüşünüz insanları özünə çəkirsə, bu xüsusiyyətiniz xidmətinizdə axsayan keyfiyyət və kəmiyyətin yerini doldura bilər. Öz peşəkar vərdişlərini daima mükəmməlləşdirməklə keyfiyyəti artırmaq olar. Uyğun keyfiyyətlə müştərilərin kəmiyyəti öz-özünə artacaq, lakin heç nə xoşa gəlimli xarici görünüşü əvəzləyə bilməz. Sizin qiymətiniz nə qədərdir? Gəliri özünü təqdim eləmək bacarığı ilə müəyyənləşdirilən insan sənaye məhsulları və ərzaq satan satıcı kimidir. Şəxsiyyətlərin bazarında, məhsul və xidmət bazarında tək eyni qanunlar hökm sürür. Bunu şəxsi xidmətlərini satan kəslər daha yaxşı bilməlidirlər. Bilavasitə şəxsi xidmətləri hesabına qazanan adamlar tez-tez belə hesab edirlər ki, onlara heç də bazarın digər segmentləri üçün nəzərdə tutulmuş qaydaları bilmək vacib deyil. Şəxsi xidmətlər deyərkən biz adamlarla sıx ünsiyyət quran istənilən biznesi nəzərdə tuturuq, sığorta, turist və s. Bu kökündən yanlış fikirdir. Satış qanunları bütün bazar üçün eynidir. Yeni iş əmi düzəlirsiniz, sığorta paketləri və ya səyahət turlarımı satırsınız. Heç vaxt unutmamalısınız ki, siz hər şeydən əvvəl adamlarla ünsiyyətə girirsiniz. Daha çoxunu söyləyim. Məhz bu qanuna uyğunluğun kəşfi sahibkarları və həmkarlar ittifaqlarını yeni ünsiyyət üslublarını işləyib hazırlamağa məcbur elədi. Bu üslubda üçüncü tərəfində onların xidmət etdikləri cəmiyyətin ya da xidmətlərinin istehlakçıların maraqları nəzərə alınırdı. Başçıların və rüşvətxorların dönəmi keçmişdə qaldı. Götürməyə alışanları verməyə can atanlar əvəzləməlidirlər. Gəlirlərin sıxılması üsulu ümidsiz şəkildə köhnəlib. Gələcəkdə isə onun yeri yoxdur. Gələcəyin biznesinin istifadə edəcəyi üsullarsa əməkdaşlıq və qarşılıqlı qazanc üzərində qurulmalıdır.
Əməyinizin indiki qiyməti sizin gətirdiyiniz gəlirə uyğundur. Öz işinizin qiymətini bilmək üçün illik gəlirinizi 16.667-yə vurun. Adətən siz gətirdiyiniz gəlirdən 6% qazanırsınız. Beləcə sizə həqiqi gəlirinizin yalnız 16% nəsib olur. Deməli, böyümənizin yeri var. Sizdən tələb olunan yeganə şey maaşınızın 6% deyil, 100% olacağınızı beyninizə yeritməkdir. Qazancınızın artması birbaşa sizin öz əqli bacarığınızı və istedadınızı nə dərəcədə əlverişli sata biləcəyinizdən asılıdır. Malik olduğunuz bacarıqlarınız, xasiyyətinizin keyfiyyəti, nə milli valyutanın dəyişməsindən, nə də dünyada və ölkədəki iqtisadi şəraitdən asılı olmayan yeganə kapitaldır. Bu, heç vaxt qiymətini itirməyəndir. Bu kapitala nə oğrular, nə də dəyişən qanunlar təhlükə doğura bilməz. Pullar əgər arxasında effektli əqli qabiliyyət dayanmırsa, heç nəyə dəymir. İnsanların məğlubiyyətinin 30 əsas səbəbi. Bizi nə saxlayır? Həyatımızın əsas faciəsi odur ki, minlərlə insan səmimi qəlbdən uğura nail olmaq istəyirlər, lakin onların bütün cəhdləri iflasa uğrayır. Özü də faciəli olan uğursuzluq faktı deyil. Bu həyatda uğursuzların qaliblərdən milyon dəfə çox olmasıdır. Uğurlu hadisələrlə yanaşı 98% halda iflasa uğrayan yüzlərlə kişi və qadının başına gələnləri analiz eləmişəm. Burada həmin hadisələrdən heç olmasa birini təsvir etməyə lüzum görmürəm, çünki kitabımın məqsədi öyüd nəsihət vermək deyil. Mən uğursuz hadisələri ona görə tədqiq eləmişəm ki, insanların bütün cəhdlərini boşa çıxaran zəfləri üzə çıxara bilim. Belə bir nəticəyə gəlmişəm ki, uğursuzluğun 30 əsas səbəbi var. Bu siyahını son dərəcə diqqətlə oxuyun və hər bir maddənin üzərində ayrıca baş sındırın. Bu amillərlə hər bir insan rastlaşa bilər. Deməli, onlar həm də bilavasitə sizə aiddir. Beləcə, sizinlə uğurun arasında dayanan nədir? İnsanların məğlubiyyətinin əsas 30 səbəbi. 1. Arzu olunmayan irsiyyət. Çox az faiz insanlar var ki, beyin qüsurları ilə anadan olurlar. Beləcə, onların əqli qabiliyyətləri uğurlu karyera qurmağa maneçilik törədir. Bəzi hallarda bu cür insanlar başqa, daha inkişaf etmiş insanlarla əməkdaşlıq edərək uğur qazana bilirlər. Sözsüz, əgər beyin qüsuru patoloji xarakter daşımırsa, bu yeganə səbəbi heç cür aradan qaldırmaq olmaz. 2. Məqsədin yoxluğu. Heç bir, hətta ən qabiliyyətli və istedadlı insan həyatda müəyyən məqsədi yoxdursa, uğura bel bağlaya bilməz. Hər halda ünsiyyətdə olduğum 99% uğursuzun heç bir məqsədi yoxdur. Zənnimcə, bu uğursuzluğun ən əsas səbəbidir. 3. Ambisiyaların yoxluğu. Əgər insan öz karyerasını etinasızdırsa, onun uğur pilləsində yuxarı qalxa biləcəyinə şübhə ilə yanaşıram. Şöhrətpərəstlik güclü stimuldur və əgər sizdə bu keyfiyyət yoxdursa, nəyə nail olacağınız böyük sual altındadır. 4. Təhsilin azlığı. Təhsil məsələsinə biz xüsusi bilik fəslində ətraflı baxmışıq. Bu maniyəni çox asanlıqla aşmaq mümkündür və aşılmalıdır da. Həyat göstərir ki, ən təhsilli insanlar bütün nailiyyətlərinə görə özlərinə borçlu olan insanlardır. Şəxsi təhsil bilikdə istənilən boşluğu aradan qaldırmağa qadirdir. Bildiyiniz kimi, təhsilli insan heç də qoltuğunun altında kollec ya universitet diplomu olan kəs deyil. Təhsilli adam öz biliyini necə tətbiq etməyi bilən kəsdir. 5. Şəxsi intizamın çatışmazlığı. Şəxsi intizam, özünə nəzarət uğurunuzun əsasıdır. Biznes ya sənayeni idarə etməyi öyrənməzdən öncə özünüzü idarə etməyi bacarmalısınız. Soyuqqanlılıq çox mürəkkəb elmdir, amma o olmadan uğur ümid bəsləməyin adı yoxdur. Əgər özünüzü ələ almağı bacarmırsınızsa, bunu sizin əvəzinizdən başqaları edəcək. 6. Sağlamlıq. Sağlamlıq bu həyatda ən qiymətli şeylərdən biridir. Əgər xəstəsinizsə, heç bir uğur, heç bir pul sizi sevindirməyəcək. Əlbəttə ki, ağır anadan gəlmə xəstəliklər ya da hansısa avtomobil qəzası bədbəxt hadisə nəticəsində şikəstliklər olur. Amma insanların çoxu yenə də öz sağlamlıqlarına nəzarət etmək iqtidarındadır. Orqanizmin pozulmağının əsas səbəbləri 1. Həddən ziyadə çox yemə və zərərli ərzağın işlədilməsi 2. Məyusluq, yalnız pis şeylər barədə fikirləşmək vərdişi 3. Nizamsız əlaqələr 4. Hipodinamiya, fiziki aktivliyin çatışmazlığı 5. Təmiz havanın azlığı 7. Çətin uşaqlıq
Əgər qələmi əyri bastırsanız, ondan düz ağac bitməyəcək. Cinayətkarların çoxu başlarına gələn bədbəxtliklərə görə çətin keçən uşaqlıqlarını və pis tərbiyə şəraitini günahkar bilirlər. 8. Ləngitmə. Bu uğursuzluğun ən geniş yayılmış səbəblərindən biridir. Biz çox zaman öz işlərimizi ehtiyat yeşiyə qoymağı xoşlayırıq. O isə əslində ən yaxşı ideyaların, planların və niyyətlərin bastırıldığı tabutdur. İnsanların çoxu həyatda ona görə istədiklərinə çata bilməyiblər ki, həddən artıq uzun müddət əlverişli an gözləyiblər. Əgər siz də öz işlərinizi yaxşı günlərə saxlamağı xoşlayırsınızsa, bu qızıl qaydanı yadınıza saxlamağın yeri var. Əlverişli anı gözləməyin. O, heç vaxt gəlməyə bilər. Elə indicə hərəkətə keçin, sonunda həm lazımi addımlar, həm əlverişli an, həm də uğurlu şərait tapılacaq. 9. İnadkarlığın azlığı. Uğursuz hekayətlərin çoxunu bir cümlə ilə ifadə etmək olar. Sağlığında başlayıb, ölümündə bitirdi. Əvvəldə hər kəs enerji və nikbinliklə silahlanır, lakin çoxları 10-cu addımı atmamış geri çəkilir. İnsanlar ilk uğursuzluqla qarşılaşan kimi əllərini işdən soyutmağa meyillidirlər. İnadkarlıq isə heç nə əvəz edə bilməz. Uğura iddia edən insan ilk növbədə bu keyfiyyətə malik olmalıdır. Əgər durmadan inadkarlıq nümayiş etdirsəniz, müvəqqəti məğlubiyyətin nəhayət gücdən düşüb yerini uğurla əvəzlədiyini görəcəksiniz. Məğlubiyyət inadkarlıqla ayaqlaşa bilməz. 10. Ara vuran xasiyyət. Ara vurmağı, qeybət eləməyi, deyinməyi xoşlayan adamlar heç vaxt uğura nail ola bilməzlər. İnsanlar onlardan sadəcə qaçırlar. Burada karyeradan söhbət belə gedə bilməz. Uğur yalnız başqaları ilə dil tapmağı bacaran insanları izləyir. Pis xasiyyəti olan birisi ilə əməkdaşlıq etmək çətin məsələdir. 11. Xoşa gəlimliliyin azlığı ya da onu idarə edə bilməmək. İnsan bioloji və genetik elə yaradılıb ki, onu irəli getməyə məcbur edən ən güclü stimul xoşa gəlimlilikdir. 12. Azart və yüngül yolla pul əldə etmək arzusu. Oyuna ehtiras və çoxlu pul qazanmaq həvəsi milyonlarla insanı faciəli vəziyyətə salıb. Buna əla şahid 1929-cu ildə Wall Street-in dağılması hadisəsidir. Minlərlə insan səhmlərlə fırıldaqdan pul qazanmaq istəyəndə heç nəsiz qalmaq riski ilə üz-üzə oldular. 13. Qətiyyətsizlik. Düzgün qərar seçib əvəzində onun ardından gedə bilməyən insanları zəif adlandırırlar. Lakin mənim fikrimcə, əsl zəiflər ümumiyyətlə heç bir qərar qəbul edə bilməyənlərdir. Qətiyyətsizlik və ləngitmə eyni bağın məhsuludur. Əgər birisi işlərini arxa yeşiyə atırsa, deməli o qətiyyətsizdir. Özü də belələri uğura doğru ilk addımı atmaqda da ləngiyirlər. Belələri sizə lap dibə dartmamış, onlardan qurtulun. 14. Qorxu. İnsanları tez-tez irəliləməyə qoymayan amillərdən biri də qorxudur. Sonrakı fəsillərdə qorxunun 6 əsas növü təsvir olunub. 15. Uğursuz nikah. Bu zənnimcə uğursuzluğun ən geniş yayılmış səbəbidir. Ərlə arvad arasındakı münasibət insanın sosial həyatında güclü iz buraxır və karyerasına mənfi təsir göstərir. Əgər ərlə arvad arasında sevgi və qarşılıqlı razılaşma yoxdursa, onda hər ikisinin karyerasında tezliklə çatlar əmələ gələcək. Bundan savayı, bədbəxt nikah ambisiyalarının yoxluğunun səbəblərindən biridir. Maddə 3-ə baxın. 16. Həddən ziyadə ehtiyatlılıq. Kim risk eləmir, o şampan şərabı içmir. İstənilən işdə riskdən bir pay olmalıdır. Ümumiyyətlə, risk eləməyən insan həmişə başqasının artığına möhtac qalacaq. Həddən ziyadə ehtiyatlılıq coşqun riskin tərs üzüdür. Bu ifratların hər ikisindən qaçmaq lazımdır. Ağıllı riskə ona görə haqq qazandırılır ki, həyat başdan başa şansla doludur. 17. Biznes üzrə partnyorları və ya əməkdaşları düzgün seçməmək. Bu, həmçinin müəssisənin iflasa uğramasının tez-tez rast gəlinən səbəblərindən biridir. Lazımlı adamların düzgün seçimi birbaşa sizin şəxsi keyfiyyətlərinizdən asılıdır. Necə deyərlər, taylı tayını tapır. Uğurlu və cazibədar adamlar özləri kimi istedadlı və uğurlu adamları çəkir. Yeri gəlmişkən, iş yerini seçərkən gələcək rəhbərinizi də diqqətlə nəzərdən keçirin. Müşahidələr göstərir ki, tabelikdə olanlar adətən öz rəhbərlərinin davranış tərzini və üslubunu yamsılayırlar. Beləcə, işverənin şəxsi keyfiyyətlərini qiymətləndirin və bu insana oxşayıb oxşamamağına dəydiyini müəyyənləşdirin. 18. Məfhumat və yanlış fikir. Nə qədər gülməli səslənsə də, məfhumat indiyəcəndə uğursuzluğun səbəblərindən biri sayılır.
Əslində bunu başa düşmək olar. Axı, möhumat qorxunun bir formasıdır. Əgər adam möhumatçıdırsa, bu onun nadanlığından və məhdudluğundan xəbər verir. Uğurlu insanlar yeni ideyalardan qorxmurlar. 19. Ürəyincə olmayan iş. Heç kəs istəmədiyi işdə müvəffəqiyyət qazana bilməz. Kariyera düzəltməzdən öncə qarşımızda duran ən ümdə məsələ düzgün peşə seçimidir. Uğur yalnız öz işini həqiqətən də ürəkdən sevən insanları tapır. 20. Fikrini bir yöndə cəmləyə bilməmək. Hər şeydən başa çıxan dilettantlığın əlamətidir. Fikrinizi yalnız bir şeydə cəmləyin. 21. Öz xərclərinizə nəzarət edə bilməmək. Bədxərclik yoxsulluğun əsas səbəblərindən biridir. Elə bu gündən özünüzdən müntəzəm qənaət vərdişini tərbiyələndirin. Bunu eləmək çox sadədir. Hər ay maaşınızın bir hissəsini kənara atın. İdealda 15%-dən 20%-ədək, ən azı isə 5%. Bu pulları banka yerləşdirin. Bu yalnız sizi qənaət etməyə öyrətməyəcək, bankdakı pullar sizin şəxsi stabil fondunuz olacaq. Bankdakı hesab özünüzdən əmin olmaq üçün əla bəhanə olacaq. Haradasa artıq pulunuzun olmasını bilmək sizi hər qarşınıza çıxan təkliflə razılaşmaq məcburiyyətindən sığortalayacaq. Sizin seçim azadlığınız olacaq, çünki hətta bir müddət işsiz qalsanız belə acından ölməyəcəksiniz. 22. Ruh yüksəkliyinin azlığı. Hər bir işə ruh yüksəkliyi ilə başlamaq lazımdır. Əgər öz işinizdə maraqlı olmayacaqsınızsa, başqasını heç cəlb edə bilməyəcəksiniz. Unutmayın ki, ruh yüksəkliyi yoluxucudur. Bu cür insanlar çətinlik çəkmədən nəinki ətraflarına adam topluyor, həm də arxalarından aparırlar. 23. Səbirsizlik. Başqasının fikrinə səbirli olmayan insan nadir hallarda uğur qazanır. Səbirsizlik insanın inkişafdan dayandığına işarə edir. Səbirsizliyin ən dağıdıcı formaları dini, irqi və siyasi fikir ayrılıqları ilə bağlıdır. 24. Nəfəsini saxlamamaq. Acgözlük, alkoqalizm, narkomanlıq, əxlaqsızlıq insanın mahiyyətini yeyir. Bu qüsurlardan əziyyət çəkən adam yararlı şəxsiyyət ola bilməz. Yararsız insansa heç vaxt uğur əldə edə bilməz. 25. Əməkdaşlıq edə bilməmək. Digərləri ilə əməkdaşlıq etmək istəməyən adamlar çox şey əldən verirlər. Tək əldən səs çıxmaz. Bu istənilən rəhbərə məlum həqiqətdir. 26. Qazanılmamış sərvət. Bu var dövlətini özü qazanmayan kəslərə aiddir. Məsələn, varlı valideynlərin varisləri. Pulu qazanmaq lazımdır. Asan əldə edilən asan da yoxa çıxır. Bu dilənçilikdən də betərdir. 27. Fırıldaqçılıq. Biznes düzgün olmalıdır. Saflıq və düzgünlükdən yüksək heç nə yoxdur. Bu keyfiyyətləri heç nə ilə əvəzləmək olmaz. Bəzən həyat bizi yalan danışmağa məcbur edilir. Lakin həmişə və şüurlu şəkildə yalan danışanlar heç vaxt həqiqi uğur əldə edə bilməyəcəklər. Necə deyərlər, yalan ayaq açar, yeriməz. Yalançı adam həmişə etibarını və hətta azadlığını itirməklə ödəyir. 28. Lovğalıq və şöhrətpərəslik. Bu keyfiyyətlər digərlərinin uzaq durması üçün bir siqnaldır. Şübhə və şöhrətpərəslik uğurun qəbirsanlığıdır. 29. Faktlar əvəzinə ehtimallar. İnsanların çoxu bədbəxt hərəkət etməyə üstünlük verir. Məlumatı toplamaq və faktları analiz etməyə tənbəllik göstərmək müvəffəqiyyətsizliyə gətirib çıxarır. Uğursuzluq başqasının ağlı ilə hərəkət edənləri də gözləyir. Başqalarının mühakimələrinə və qeybətlərinə arxain olan insan uğurdan danışa bilməz. 30. İlkin kapitalın yoxluğu. Bu, bir çoxlarının öz işinə başlaya bilməməsi üçün ciddi səbəbdir, amma bu vəziyyətdən çıxış yolu var. Əgər öz şəxsi biznesinizi açmaq üçün lazımı qədər pulunuz yoxdursa, bir müddət başqa sahibkarla işləyə bilərsiniz. Əgər yaxşı ad qazana bilsəniz, bank kreditinə ümid bəsləyə bilərsiniz. Uğur qazana bilməməyimizin 30 səbəbi bunlardır. Bu siyahıya 31-ci maddəni də artıra bilərəm. Bu nömrə altında şəxsən sizə uğur qazanmaqda mane olan səbəbi yaza bilərsiniz. Sizə zaman-zaman bu siyahıya qayıtmağı və hər maddəni ayrılıqda analiz etməyə məsləhət görərdim. Bu siyahını fikrinə hörmətlə yanaşdığınız yaxın bir adamınıza göstərsəniz, iki qat faydalı ola bilər. Belə ki, ondan bu siyahıya uyğun sizi qiymətləndirməyi xahiş edə bilərsiniz. Biz özümüz barədə çox şey bilmirik. Biz ətrafdan seçilən qüsurlarımızı illərlə görməyə bilərik. Ən qədim aforizmlərdən birində deyir, özünü tanı. İstənilən adam, hətta ən balaca dükan sahibi, satdığı mal barədə hər şeyi bilməlidir. Uğur bazarında siz özünüzü satırsınız.
Deməli, yenə də bu mal barədə hər şeyi bilməlisiniz. Siz bütün zəifliklərinizdən və çatışmazlıqlarınızdan xəbərdar olmalı, onları aradan qaldırmağı bacarmalısınız. Siz bacarıqlarınızın hüdudlarını, iş qabiliyyətinizi və nəyin sizi özünüzdən çıxara biləcəyini öyrənməlisiniz. Siz həmçinin öz güclü tərəflərinizi bilməlisiniz. Axı siz öz qabiliyyətinizi satırsınız. Bütün bunları isə yalnız özünüzü ciddi cəhdlə analiz etdikdən sonra bilərsiniz. Sizə olduqca mötəbər bir şirkətə işə düzəlmiş bir cavan adamın başına gələnləri danışmaq istəyirəm. O, personal üzrə menecerə çox yaxşı təsir bağışlayır. Müsahibə bircə xoşa gəlməz məqamı nəzərə almamaqla demək olar ki, ideal keçir. Menecer cavan adamdan nə qədər maaş istədiyini soruşanda, sonuncusu dəqiq rəqəmi bilmədiyini söylüyür. Siyahının məqsədin yoxluğu maddəsinə baxın. Onda menecer söylüyür. Yaxşı, biz sizi bir həftəlik sınaqla işə götürürük. Bu müddət bitdikdən sonra sizə layiq olduğunuz maaşın qədərini söyləyəcəyik. Sizcə həmin cavan adam nə etdi? O, imtina elədi. İmtinası təxminən belə səsləndi. Məni sizin şərtləriniz qane eləmir, çünki əvvəlki iş yerimdə mənə layiq olduğumdan çox maaş verirdilər. Maaşın artması ilə bağlı danışıqlara girməzdən ya da başqa yerdə iş axtarmazdan öncə əmin olun ki, əslində siz indi aldığınızdan çoxuna layiqsiniz. İndi sahib olduğunuzdan çox istəməyinizdə təəccüblü və tərifli heç nə yoxdur. Lakin çoxlarını qabiliyyətinə və bacarığına görə ədalətli maaş istəmək qorxudur. Maliyyə iddianızın sizin cəmiyyətə gətirəcəyiniz fayda ilə müəyyənləşən faktik qiymətinizlə heç bir əlaqəsi yoxdur. Şəxsiyyətin inventarlaşdırılması. Özünüz barədə cavab verməli olduğunuz 28 sual. İllik özünü analiz, şəxsiyyətin effektli marketinginin əsasıdır. Bu, sənayenin illik inventarizasiyasına bərabərdir. Bundan başqa, illik özünü analiz sizin inkişafınızı ya da gerilədiyinizi göstərir. İdealda səhvlərin və çatışmazlıqların sayı azalmalı, nailiyyət və ləyaqətlərin sayı isə çoxalmalıdır. Yerində saymaq qeyri-mümkündür. Sizlərdən hər biri ya irəli gedir, ya da geri. Özünü illik inventarizasiya sizin nə qədər irəli gedə bildiyinizi ya da əksinə gerilədiyinizi dürüst göstərəcək. Şəxsiyyətin effektli marketingi hətta uğurlarınız azacıq olsa belə yalnız irəli getməyi tələb edir. İllik özünü analiz həmçinin sizin kursu korrektə etməyiniz üçün lazımdır. Gələn ilə plan hazırlayarkən siz özünü inventarizasiyanın nəticələrini hesaba almalı və ona uyğun addımlarınızı yeniləşdirməlisiniz. Aşağıdakı suallar sizə özünüzü qablaşdırmağa imkan yaradacaq və özünüzü aldatmaqdan qoruyacaq. Bu sorğunu nəşr edin və hər il ona qayıdın. Şəxsiyyətin inventarizasiyası anketi. 1. Bu il planlaşdırdığım hər şeyi etmişəmmi? Bir il öncə qarşıma qoyduğum məqsədə çatmışammı? Hər il həyatınızın baş məqsədini seçməlisiniz. 2. Öz peşəkar səviyyəmi artıra bilmişəmmi? Bütün gücümlə işləməyə cəhd etmişəmmi? Ustalığımı və təqdim elədiyim xidmətlərin keyfiyyətini artırmışammı? 3. Maksimal sayda müştəriyə xidmət etmişəmmi? Qarşımda açılan fürsətlərdən yararlanmışammı? 4. Digərləri ilə həmişə güləriz və mehriban davranmışammı? Öz işimlə həvəslə məşğul olmuşammı? Digərlərini də bu işə maraqlandıra bilmişəmmi? 5. İşlərimi və planlarımı uzun siyirmədə gizlətmişəmmi? Əgər gizlətmişəmsə, bunlar nə planlardır və onların reallaşdırılmaması mənim uğuruma necə təsir göstərir? 6. Öz xarici görünüşümə diqqət ayırmışammı? Xoşa gəlimli olmağa çalışmışammı? Bu necə ifadə olunub? 7. Bütün işləri, planları və niyyətləri öz məntiqi sonucuna apara bilmişəmmi? Başa çatmayan işlərim, yarı yolda atılan layihələrim qalıbmı? 8. Qətiyyətli olmuşammı? Həmişə müəyyən qərarlar çıxara bilmişəmmi? 9. 6 əsas qorxu ilə mübarizə aparmışammı? Əgər aparmışamsa, konkret hansı vəziyyətlərdə? 10. Hansı hallarda həddən ziyadə qorxaqlıq nümayiş etdirmişəm?
Hansı hallarda isə əksinə soyuq ağlım itirərək risk etmişəm. 11. Biznes üzrə partnyorlarım ya da əməkdaşlarımla münasibətim necə olub? Qarşılıqlı razılaşmaya həmişə nail ola bilmişəmmi? Əgər müvəffəq olmamışamsa, niyə? 12. Həmişə mi fikrimi öz məqsədimdə cəmləyə bilmişəm? Enerjimi havayı xərcləməmişəm ki? 13. Digərlərinin fikirlərinə yetərincə açıq və dözümlü olmuşam mı? 14. Öz ünsiyyətçiliyimi artıra bilmişəm mi? Əgər artırmışamsa, necə? 15. Səbirsiz olmamışam ki? Qüsurlardan birinə meyilli olmamışam ki? Uğursuzluğun səbəblərinin siyahısı maddə 24. 16. Lovğalığı və şöhrətpərəstliyi açıq aydın ifadə etmədim ki? 17. Partnyorlarımın mənə olan münasibəti dəyişibmi? Onlar mənə daha çox hörmət etməyə başlayıblar ya əksinə? Bu necə aşkar oldu? 18. Mənim mülahizələrim və qərarlarım nəyə əsaslanmışdı? Mən bəxtə-bəxtə arxayın deyildim ki? Nəticələrim həmişə faktik məlumata əsaslanmayıb ki? 19. Bədxərçlikdən uzaq dura bilmişəmmi? 20. Boş yerə nə qədər güc və vaxt sərf eləmişəm? 21. Zərərli vərdişlərdən azad olmaq və çatışmazlıqlarımı aradan götürmək üçün hansı addımlar atmalıyam? 22. Nə vaxtsa qeyri-qanuni işlər görməmişəm ki? Əxlaqımda məqsədlərimə zid hərəkətlərə yol verməmişəm ki? 23. Lazım olandan çox verəndə və daha keyfiyyətli xidmət göstərəndə əvəzində mükafatım nə olub? 24. İnsanlara qarşı ədalətsiz olmamışam ki, əgər olmuşamsa, hansı hallarda? 25. Əgər mən özümün şəxsi müştərim olsaydım, xidmətimdən razı qalardım mı? 26. Məşğul olduğum iş həqiqətən mi mənim xoşuma gəlir? Əgər belə deyilsə, niyə? 27. Bütün müştərilər və alıcılar mənim işimdən razı qalıblarmı? Əgər qalmayıblarsa, səbəb nə olub? 28. Uğur şkalası üzrə öz şəxsi reytingimi necə dəyərləndirə bilərəm? Bu məlumatları necə əsaslandıra bilərəm? Sonuncu maddənin xüsusilə obyektivliyə ehtiyacı var. Bir çoxları özlərini lazım olandan çox qiymətləndirməyə meyillidir. Bu maddəni başqası doldursa daha yaxşı olar. Əlbəttə, əgər həqiqətin gözünə dik baxmağa cəsarətiniz varsa. İndi siz bu fəsildəki vacib məlumatı oxuyandan və mənimsəyəndən sonra özünüzü necə satmaq barədə həyata keçə biləcək bir plan işləməyə hazırsınız. Bu fəsildə şəxsiyyətin marketinqinin əsasında dayanan hər bir prinsipi maksimal adekvat təsvir etməyə çalışdım. Bunlar liderin əsas əlamətləri, uğursuzluğun ən geniş yayılmış səbəbləri və özünü analiz edib qiymətləndirmək üçün suallardır. Öz kitabıma bütün bu geniş məlumatı ona görə yerləşdirmişəm ki, onlar varlanmağı arzulayan hər kəs üçün vacib şərtlərdir. Axı uğura gedən yol uğurlu özünü nümayişsiz mümkün deyil. İş yerini itirən, müflis olan ya yeni pul qazanmağa başlayanın bircə kapitalı var, o da özüdür. Sərvətin qarşılığında yalnız öz qabiliyyətinizi, istedadınızı, xasiyyətinizi, biliyinizi və bacarığınızı təklif edə bilərsiniz. Yolun hansı hissəsində sizi uğur gözlədiyini bilmək üçün nəyə malik olduğunuzu bilmək vacibdir. Bu fəsildə toplanmış məlumat istənilən işdə liderliyə can atanlar üçün də əhəmiyyətlidir. Daha çox satışla məşğul olmaq istəyənlərə ya da istənilən sənaye və biznesə rəhbərlik etmək arzusunda olanlara qiymətlidir. Bu fəsli oxumaq xidmət sahəsində işləyənlərə, xüsusən də əgər bu xidmətlər bilavasitə müştərilərlə ünsiyyətlə bağlıdırsa, faydalı olacaq. Əminəm ki, onu həmçinin personal seçiminə cavabdeh olan rəhbərlər də qiymətləndirəcək. Pullar sizi gözləyir. Amma harda? Sizinlə artıq yolun yarısını keçdik. Biz 13 addımdan 6-sına baxdıq. İndi bu sualın yeri var. Bu uğur prinsiplərini harda, hansı fəaliyyət sahələrində tətbiq etmək olar? Müasir dünya insana var dövlət, adsan və uğur qazandıracaq çoxlu yollar təklif edə bilər. Əgər bu kitabı oxuyursunuzsa, sizin hər qanuna əməl edən vətəndaşının fikir və hərəkət azadlığı olan bir ölkədə yaşadığınızı ehtimal edə bilərəm. İnsanların çoxu bu azadlığın heç onda birini belə istifadə etmirlər. Görəsən, niyə?
Yəqin ona görə ki, çoxlarınız xoşbəxtlikdən quldarlıq və totalitarizmin nə olduğunu bilmirsiniz. Bəs bizim hansı azadlığımız var? Bizim söz, vicdan, siyasi seçim, məşğələ, biznes, ya peşə, pul qazanmaq və almağa imkan elədiyimiz istənilən mülkiyyəti almaq, yaşayış yerini seçmək, nikah, iş yerini seçmək və dəyişmək, dünya boyu səyahət, ərzaq seçimi və istədiyimiz şeyi arzulamaq və istədiyimiz şeyə can atmaq azadlığımız var. Hətta prezident belə olmaq azadlığımız var. Mən malik olduğumuz azadlıqların hamısını sadalamadım. Amma bu qısa siyahı belə hər birimizin ən yüksək əyarlara şansımız olmasından xəbər verir. Bu şans xüsusən də Amerikada yaşayanlarda yüksəkdir. Amerika həqiqətən də dünyada ən azad ölkədir. Amerikanın istənilən vətəndaşı üçün əl çatan olan nemətlərin bir neçəsini sadalamağa icazə verin. Məsələn, orta statistik bir Amerikalı ailəsi götürüb, onların hansı imkanlara malik olduqlarını hesablayın. Birincisi bu qidadır. Fikir və hərəkət azadlığından sonra insan üçün ən vacib olan qida, geyim və yaşayış yeridir. Bizim azad ölkəmizdə orta statistik ailə dünyada istehsal olunan istənilən qidanı seçmək iqtidarındadır. Gəlin balaca bir Amerika şəhərciyində yaşayan 4 nəfərdən ibarət ailənin səhər yeməyinin təxmini qiymətini hesablayaq. Orta Amerika ailəsinin səhər yeməyi neçəyədir? Portağal şirəsi Floridadan 56 sent. Qarğıdalı lopaları Kanzasdan 44 sent. Çay Çindən 20 sent. Banan Cənubi Afrikadan 28 sent. Qızardılmış çörək Kanzas unundan 19 sent. Təzə yumurta yerli quş fabrikindən 18 sent. Qənd Utah və ya Texasdan 0,1 sent. Margarin Illinois'dan 16 sent, süd yerli süd zavodundan 74 sent, cəmi 2 dollar 76 sent. Dünyada az ölkə tapılar ki, orada 4 insan sağlamlıq üçün lazım olan səhər yeməyini bir nəfərə 69 sentə əldə edə bilsin. Nəzərə alın ki, bu sadə səhər yeməyi yeryüzünün müxtəlif nöqtələrindən yığılıb. Çin, Cənubi Amerika, Utah, Kansas, Illinois. Onlardan hər biri bu balaca şəhərciyin 4 sakininin yaxşı səhər yeməsi üçün öz ərzaqlarını təqdim edib və bütün bunlar o qədər də yuxarı maaşı olmayanlar üçün əl çatandı. Özü də nəzərə alın ki, bura yalnız ərzağın deyil, həm də onların çatdırılması, üstəlik federal, dövlət və şəhər vergiləri daxildir. İkincisi, yaşayış yeri. Haqqında söhbət açdığımız ailə istiliyi təbii qazla təmin olunan, tamamilə elektrikləşdirilmiş, daimi isti və soyuq suyu gələn, rahat bir mənzildə yaşayır və buna görə ayda yalnız 800 dollar ödəyir. Daha balaca şəhərcikdə və kənd yerində elə həmin mənzil ayda 685 dollara başa gələcək. Onların səhər yeməyinə yedikləri tostlar cəmi cümlətani 15 dollara alınmış elektrik tosterində hazırlanıb. Mənzilin yığışdırılması heç bir çətinlik törətmir. Çünki orada güclü tostoran var, vanna otağında və mətbəxtdə həmişə isti və soyuq su gəlir. Ərzaq ehtiyatı iri buzxanası olan soyuducuda saxlanılır. Ev sahibəsi saçlarını elektrik feni ilə qurudur, paltarları isə avtomatik paltar yuyan maşınla yuyur. Bu cihazların işlənməsi o qədər asandır ki, ev işləri heç bir çətinlik törətmir. Ər saqqalını elektrik ülgüclə qırxır, evdə gecə-gündüz çoxlu sayda proqramları əks etdirən televizor var. Proqramları dəyişmək üçün ər arvada heç yerindən belə qalxmaq lazım gəlmir. Məsafədən idarə edən pult həmişə əllərinin altındadır. Bu mənzildə çoxlu sayda başqa rahatlıqlar da var, lakin saydıqlarımız hər bir Amerikalı ailənin necə rahat şəraitdə yaşadığını əyani surətdə göstərmək üçün yetərlidir. Üçüncüsü, geyim. Amerika Birləşmiş Ştatlarının istənilən şəhərində orta tələbatı olan hər bir qadın zövqünə uyğun ildə 1500 dollarlıq paltar geyinə bilər. Bu rəqəm kişilərə də aiddir. Biz yalnız 3 əsas tələbatdan söhbət açdıq. Qida, yaşayış yeri və geyim. Orta Amerikalı vətəndaşına digər firavanlıqlar da əl çatandır və bütün bunlar onun ölkəsinə xərclədiyi 8 saatlıq iş rejiminin qarşılığındadır. Bütün bu firavanlıqlar arasında nisbətən ucuz qiymətə maşın almaq da daxildir. Amerikalı vətəndaşların mülkiyyəti istənilən ölkə vətəndaşının mülkiyyətindən yaxşı qorunur. Onlar pullarını banka qoya bilərlər və bu zaman hətta seçdikləri bank iflasa uğradığı təqdirdə dövlət onların itkilərini kompensə edəcək. Əgər Amerikalı vətəndaş dünyanın hansısa ölkəsinə səyahət etmək istəyirsə, ona nə viza, nə də pasport lazım deyil. Onlar istədikləri vaxt, istədikləri yerə gedə bilərlər.
Onlar maşınla, təyyarə ilə, avtobusla, qatarla ya gəmi ilə səyahət edə bilərlər. Hər şey onların ciblərindəki pulqabının qalınlığından asılıdır.